2021 Volqaları var idi və bu maşınlar nəinki var dövlət göstəricisi idi, həm də hörmət və güc göstəricisi idi. Bu həftə mən keçmişə 2021 Volqa ilə gedəcəm. GAZ-21 Volqa ötən əsrdə SSR məkanında ən prestijli avtomobil sayılırdı. Volqa avtomobilləri içərisində məhz GAZ-M21-lər avtomobil sevərlər tərəfindən Volqa adlandırılır. Bu maşın ilk dəfə 1956-cı ildə Qorki avtomobil zavodunda istehsal olunub. İlk əvvəl bu maşınlar 1946-cı ildən etibarən buraxılan GAZ-20 Pobedaların yenilənməsi zərurətindən yaranır. Laf əvvəz olubdu GAZ-20-nin Pobedanın motoru ilə. Paradox, GAZ-20 paradoxda olub. Sonra bir ildən sonra dəyişib, belə 21 öz motoru olub, mühərrik olub. Bu maşınlar mexaniki maşınlardır, avtomat deyil təbii ki. Yəni manevr baxımından sonra, komfort baxımından əlbəttə ki, müasir maşınlara bunlar biraz uduzurlar. Amma digər tərəfdən bunlar çox etibarlı maşınlardır. Yəni metalı qalındır, biraz ağır olsa da, yəni idarə etməsində elə bir çətinlik yoxdur. Yüngül maşındır, yəni tez bunu ələ almaq olur. İlk dəfə Volqa baxış üçün Moskvaya, Kreml sarayının qabağına gətiriləndə bütün dövlət məmurları bu avtomobili nəzərdən keçirdi. SSR-in müdafiə naziri Marshal Zhukov Kremlin qarşısında bu avtomobili qəbul etdi, lakin maşının ön hissəsi onun ürəyincə olmadı və 27 yaşlı konstruktor Nevzorov maşının ön hissəsini tamamilə dəyişməli oldu. Marshalın pagonundakı 5 guşəli ulduzu da avtomobilin mərkəzinə əlavə etdi. GAZ-21 Volqalar 3 seriyada buraxılıb, 4-cü seriyada olub, amma onlar istehsala buraxılmayıb və 1-ci seriyada baxın, bu hissədə böyük bir ulduz olub, Marshal Zhukovun ulduzundan. O maşını sürən adamların siyahısı vardı Sovet devrində. Yəni, onlar MVD tərəfindən siyahıya alınırdı, kimlərdə o maşından var. Sonra bir neçə illər keçdi, GAZ-24 çıxandan sonra onlar da siyahıya alındı. Mən də o maşından da oldu. Bu avtomobili olan tələblər olduqca yüksək idi. Volqa həm müasir, həm dinamik olmalı. Həm düz, həm də əyrik öndələn yollarda yüksək sürət yığmağı bacarmalı idi. Bununla yanaşı, yanacağa da qənaət etməli idi. Həm də özünə çox qulluq tələb etməməli idi. Dövrün maşınların içində ən sürətli maşın da 21-dədir, həm də 140-a gedirir. Bunların karbüratoru çox həssasdır. Benzin kirk olanda, sonra hansısa bir başqa duru maddə ilə qatışdırılanda o dəqiqə hiss olunur. Yəni, karbüratör başlayır, haradasa, zboy verməyə, yəni ahəngdar şəkildə işləmir və səsindən, motorun səsindən, o barmaqcıqlar deyilən bir şeylər var. Onların səsindən bilirsən ki, benzin zay benzin. Və yaxşı benzin olan kimi çox yaxşı gedir. Və bir dənə də bunun xüsusiyyəti var. Salon adamla dolu olanda, yəni ağır olanda bu maşın çox rahat gedir. Bu maşının hazırlanmasında xarici ölkələrin istehsalı olan avtomobillərin təcrübəsindən çox istifadə edilib. Ən çox buraxılan maşın 21-dir, Sovet maşını o dövr üçün. Yəni, Pobeda buraxılıb 46-cı ildən 57-yə qədər. GAZ-21 buraxılıb 56-dan 71-ə qədər. Həm də serini o avtomobil olub da, açıq satışda olub. Almaniyaya, Rumuniyaya, Balqaya hamısına satılıb bu maşın. Bütün Sovet xarici dövlətləri ki, var idi, onların hamısına satılıb. Volqa avtomobili bir çox sərgilərdə də nümayiş edilib. Hətta bu avtomobil 1958-ci ildə Brüsseldə keçirilən sərgidə Grand Prix-də əldə edib. Bundan sonra avtomobili dünyanın 75 ölkəsinə ixrac etməyə başlayıblar. Avropada Volqanı fraklı tank adlandırırdılar. O vaxt o maşınlarda rakum katibləri zatları gəzərdi. Sonra ümumiyyətlə sayılan, seçilən adamlar gəzərdi. Həm də o maşınlar biraz, deyim sizə ki, prativa udarında, yəni təhlükəyə qarşı çox davamlı bir maşındır. Çünki GAZ-21-ə o vaxt tank deyirlər, tank. Yəni o maşına dəyən maşın özü əzilərdi. Vaxtı ikən bu yoxlamaq üçün tramvaya vurublar, tramvay çörülüb. Tank adalıb bu maşın. Bir çoxlarında bu maşın indi də keyfiyyət, uğur və ölkəsinin fəxri asosiasiyasını yaradır. Moskvada isə bu maşın yenidən keçən il Vladimir Putin 1956-cı ilin buraxılışı olan GAZ-21 aldıqdan sonra dəbə düşdü. Bu maşınla Putin Amerikanın keçmiş prezidenti George Bush-u da gəzdirib. Elə Bakıda da bugün Volqalara tələbat var. Bu maşını mənim atam, artıq Allah keçən əvzə rəhmət eləsin,
rəhmətli Mövsün Əsədullaoğlu bu maşını İrandan gətirmiş. Və biz gözümüzü açanda, mən gözümüzü açanda bu maşın bizdə idi. Mən də evin ən son beşiyi idi, mən balaca uşaq idi və 61-ci ildə təbii ki 2 yaşım da heç yox idi, amma sonralar artıq gəzintilərə çıxanda, məktəbə gedəndə, dəniz kənarına gedəndə və həmişə dədəm rəhmətli bizi aparardı. Və ana, ata və 5 uşaq. Onda biz balaca idik, hamımız sığınırdıq bu maşına. Və indinin özündə də bu maşın elə 7-8 nəfəri də götürür. Bu maşının üstün cəhətləri çox daşlı gəlmiş. Çox daşlı gəlmiş. Mən ona bir dəfə uşaqlarım dedim, məni 8-10 nəfər minliyidim, dənizə aparmışam. Volqaların birinci seriyası 1956-cı ildən 1958-ci ilə dək buraxılır. 30 min ədəd. Bu avtomobil hazırda nadir eksponat sayılır. Birinci seriya Qaz-21-lər monumental və təmtaraqlı dizayna məxsus olaraq 50-ci il Amerika avtomobillərinin üslubuna uyğun hazırlanıb. Və Qaz-21 Volqaların ən bahalısı da məhz birinci seriyadan olan və bugünə qədər saz vəziyyətdə qalan avtomobillərdir. Hal-hazırda biz bu maşını yığanda ancaq öz detallarından, yəni vaxtı ki, zavoddan necə çıxıb, elə həmin şəkildə biz onu tam hazır edirik. Elə bilin ki, təzə. Almaq istəyirlər bugün bu maşınları, necədir tələbat? Bəli, tələbat var, var. Demək olar ki, gün bə gün çoxalır, yazalım. Bakıda bu avtomobili ilk sürən şəxs, xalq arasında dəyirman nadir kimi tanınan Hacı Zeynal Abidin Tağıyev adına Bakı Taxıl Məhsulları Kombinatının direktoru Nadir Quliyev olur. Bizim qohum var, ondan öyrəndim, yaşlı adamdır. Dedi ki, hə, 58-ci ildə sənin atom maşını almışdı. Demək, 57-ci ildə buraxılıb, 58-ci, 57-nin axırı, 58-nin əvvəlləri maşın alınıb. Və o maşın da çox maraqlı bir şeydir, o vaxt Sovet hökumətinin vaxtı idi. Bu maşın bir il qarajda qalıb, sürülməyib. Çünki heç kimdə yox idi. Deyirsiniz, maraqlı. Yəni ki, o heç kimdə yox idi. Sürmək biraz təhlükəli idi o barədə. Hardan almışsan, necə almışsan, o vaxt maşınlar axı növbə ilə, əmək qəhrəmanlarına verilirdi, kimlərəsə partiyanın göstərişindən verilirdi. O vaxt o Bakıda Qaz-21 Volqanı sürərkən hamı ona heyrətlə baxırdı. Həqiqətən də 58-ci ilin əvvələndə alınan maşın, demək, Azərbaycanda, Bakıda da birinci maşınlardan biri olub. Bu da həqiqətdir. Həqiqət də burada, bu maşının nömrəsində. Və nə rəngdədir bu maşın? Deyirlər, hava rəngi olub o vaxtı bu maşın. Deyirlər, hava rəngi olub diyor. Bu da sizsiz, neçə yaşında? Bu da mənim, 3 yaşında. 1965-ci ildə Əfqanistana girmişəm, tərcüməçə kimi. Orada məşful yığmışam, gəlib bu maşını almışam. Bu maşını alanda mənim maşınım da var idi. Bundan əlavə. İndi gedmişəm, qayır deyir ki, olmaz. Deyirəm, niyə olmaz? Deyir ki, bir adam iki maşın olmaz da. Deyirəm, bax, qanun qayda var axı. Göstər mənə. Mən belə neydi, qanun sevənəm. Deyirəm, göstər mənə ki, olmaz. Götürüb buraşır, göstərir mənə, amma vermiş. Dedim, bir sürü var. Bu maşını mən zəhmət çəkmişəm. Alın təyində, gözlərimin nuru ilə, sonra ki, qorxu ilə falan almışam. Birinə gedəcəm, toya nişanı, birinə bazara gedəcəm. Neysə, ikisinə də nömrə aldım. İkinci seri avtomobil isə 1959-cu ildən 62-ci illərə dək istehsal edilir. 140 min ədəd. Bu avtomobillər aqressiv dizayn ilə seçilirdi və onlarda xromdan çox istifadə edilirdi. Bu, ikinci buraxılışdır. Bu, fərqlidir. Bu, fərqlidir. Hər şeyində biraz fərq var. Bu, ceyran ikincidə olur, lüksdə olmur. Birinci buraxılışda ceyran olur. Birincidə də olub, ikincidə sonra daha olmayıb. M21 deyilən bir buraxılışda var. Sadəcə, bax, bu maşın elə M21-lərə aiddir və həm də ikinci klassifikasiyaya aid edilir. Yəni, üç modelin, demək olar ki, üç modelin arasında elə də böyük bir fərqləri yoxdur. Sadəcə, zahiri görünüşündə fərqlər var. Üçüncü seriya isə 1962-ci ildən 70-ci ilə dək buraxılır. 470 min ədəd. Bu seriyanın dizaynında Çayka Qaz 13-ün cizgilərindən çox istifadə edilib. Məhz bu seriya Volqa avtomobilləri içərisində ən geniş yaylanıdır. Bu lüksdür. Bax, bu maşın üçüncüdür. 65-67. Sonra olur prostoy, sadə şəkildə. Bu nikellər olmayıb, bulaq. Belə şeylər olmayıb. 1962-ci ildən etibarən Volqaların bəzəyi olan ceyran figuru maşınların qarşısından yığışdırıldı.
Hətta 60-70-ci illərdə milislər Volqa maşınlarının qarşısındakı ceyran figurunu maşından açdıraraq sürücülərə cərimə tətbiq edirdilər. 90-cı illərdə isə sürücülər Volqaların yaraşığı olan bu figurları yenidən qarajlardan çıxarıb maşınlarını onunla bəzədilər. Hər şeyində biraz fərq var. Bu ceyran ikincidə olur, lüksdə olmur. Birinci buraxılışda ceyran olur. Birincidə də olub, ikincidə sonra da olmayıb. Ceyranla bağlı artıq bu maşının bir, mən deyərdim, qara səhifəsi başlayıb. Bunun özünün neçə illik ceyranını küçədə oğurladılar üzərindən, oğurlayıb qaçırdılar. Sındırıb qaçırdılar. Sonra mən getdim, maşın bazarında sifariş verdim, gətirdilər. İkincisini taxtım, qoydum üstünə. 240 manata. Bu haradasa bir üç ilin söhbətidir. Yarım ildən sonra onu da oğurladılar. Artıq mən maşın dayanacağında saxlamışdım. Gəldim, gördüm, yoxdur üstündə. Sonra da gördüm ki, mənasızdır. Deyəsən, elə bu belə boş qalsa, mənim üçün daha rahat olar. 14 il ərzində zavod 3 modifikasiyada 638.875 avtomobil istehsal edib. Həmin dövrlərdə Volqa avtomobillərinin dövlət qiyməti təxminən 5.600-500 rubl arası idi. Orta statistik sovet adamının bu maşını alması üçün 4-5 il yeməyib-içməyib əmək haqqını yığması gərəkirdi. Qarabazarda isə bu maşının qiyməti tamamilə başqa idi. Mən hələ bildiyim 10.221-in qiyməti olub. Sözsüz ki, yaxşı vəziyyətdə də. Daha ya əzilmiş, ya çürümüş vəziyyətdə yox. Qarabazarda qiymətlər çox yüksək idi maşınların sovet ölkəsində. Çünki ölkə bağlı ölkə idi, eksporta göndərilirdi bu maşınlar. Sonra daxildə istehlak üçün bir o qədər də bunların sayı çoxdurdu. Amma çox adamlar alandan sonra görürsən, məsəl üçün, bir müddət sürüb, sonra satırdılar. Volqa bir çox insanların həyatında böyük rol oynayıb, hətta köklü şəkildə dəyişib də. Müsahibimiz müstəqim dayı Volqanı lotereyada udur. Volqanı heç sürmədən satır və özünə ev alır, xaricə gedir və gördüyünüz Qaz-24 Volqanı gətirir və bugünə qədər də sürür. Elə çığırdım ki, Volqa udum deyəndə, inanırsan, Volqa udum deyəndə, arvat da, yoldaşım da bir tərəfdən sevinir. O da niyə sürmədiniz onu? Kvartirant qaldım, saxlamağa da yerim yox oldu. Heç bir dəfə də sürmədim. Heç bir dəfə də sürmədim, elə lotereyanı sattım. Hə, lotereyanı sattım. Lotereyanı sattım. Heç görmədiniz o qazını? Heç görmədim. Gördüm, uzaqdan görsədilər ki, bax bu sənin bir gəgötü. Elə apardım, təhvil verdim, erməni aldı məndən özlə, müsəlman da yox. Hə, o işim, elə o maşının həsrətində qaldım. Gəldim ev alanda. Hə, həmin sattım, gəldim ev aldım. Bugün çox nadir bir maşın tapmışam. Bu ikinci seriya olan Qaz-21-dir və bu maşın satışdadır hal-hazırda. Yaxınlaşıram sürücüyə. Maşın neçəyədir? 50 minə. Niyə belə baxadı bu maşın? Bu nadir bir maşındır da ona görə. Bax, bu əl qazıdır. Zavadisko özününkidir. Burada da var, burada da var. Bu pasosdur. Sonra bax, nadir yoldur ki, bax, toksuzdur bu, su vuran. Vakuma, hava ilə. Baxın, görürsünüz. Ayaqla vurursunuz, çəkil vurur şişəyə. Sonra kapotu açım, sonra rutsnoy bu. Rutsnoydur, jalüzdür, hamısı radnoy zavadskoy özününkidir. Heç nəyinə əl vurulmayıbdır. Sonra görürsünüz bu birka. Çox maşınlarda, bax, indi adi jugullərdə görürsünüz, birka şurupla bağlanıb. Han zaklovka zavadskoy öz əl vurulmayıb, heç nəyinə. Karbüratör özünün radnoy, motor özünün radnoy, hər şey PH özünün radnoydur, su vurandı, hamısı siqnaldı radnoydur. Bəs necə olub ki, bu maşın belə yaxşı vəziyyətdə qalıb? Bir nəfərdə olub bu maşın, indi də satmaq qərarına gəlir. Xarici ölkələrdə artıq Volqalardan hətta taksi kimi istifadə edirdilər. Əsasən də Yunanistan, Belçika, Niderland, Skandinaviya ölkələrində, hətta uzaq Kolumbiyada da taksi parklarında Volqalara rast gəlmək mümkün idi. Elə SSRİ məkanında da taksi kimi işləmək üçün Qaz-21 Volqaların xüsusi modeli buraxılırdı. Taksilərdən çox idi bu maşınlar. Mənim yadıma gəlir ki, Bakı şəhərində bir neçə taksomotor parkları var idi və 60-cı, 70-ci illərin axırına qədər bu maşınlar taksomotor parklarında qeydiyyat edilər. Volqalar əsasən Milli Təhlükəsizlik Xidmətinin əməkdaşlarının xidməti avtomobili kimi də istifadə edilirdi. Avtomat karafqa ilə onlar açıq satışda olmuyor. Ancaq dövlətdə, yəni deyilənə görə dövlət təhlükəsini qorumaqdan ötürü yüksək sürəti də olub ki, yəni lazım olanda kimisə ardınca getməyə, sürəti də çox olsun, rahat olsun. Ancaq açıq satışda olmuyor. Volqa
avtomobillərindən 265 filmdə istifadə olunub. Bir çox bədii əsərlərin və filmlərin isə Volqa başqa qəhrəmanı olub. Məsələn, Birigiz avtomobilə filminin. Yazıcı Cəmşid Əmirov Qara Volqa adlı əsər yazdı və bu əsərin əsasında filmdə çəkildi. Onlar içəri girən kimi, mən başa düşdüm ki, dükkanı bağlayacaqlar. Abram dayı da o kağızı verdi ki, çatdırın sizə. Bu kimdir belə? Qazilmir Volqalar 1956-cı ildən 70-ci illərə qədər buraxılıb və bu maşınları elə o vaxtı sürənlərə necə heyrətlə baxırdılarsa, bugün mənə də bu maşını sürəndə çox heyrətlə baxırlar. Bir de deyirlər ki, maşın kişi maşınıdır. Çünkü kadınlar sürmüyüb. Ama ben sürdüm bu maşını. Nasıl anlarsam bilemiyorum. İçim içime sığmıyor. Gelin onu neşe dolu kişi ben değilim sanki. Buz gibi lapa lapa kar var, benim içim yanıyor. Eksi 40 derece soğuk suda bile yüzerim inan ki. Kara sevda, kara sevda. Könül Ferman dinlemiyor. Belki bu sözleri söylemekle Barış Manço tez-tez hatırlanır. Barış elə bir maraqlı adamdır ki, onunla yəni belə salam sağ ol söhbəti ilə bitməz bu iş. Çox belə dünya görüşü geniş, nəzakətli, təvazökar insandır. O heç vaxt o star olduğunu, ulduz olduğunu kimsənin gözünə soxmaz. Barış Manço Bakıya olduqca bağlı bir insan idi. O Bakını sevirdi. Azərbaycandan olan yaxın dostu Etibar Babayevin vasitəsilə o ölkəmizi daha yaxından tanıyır. Ortak kültürümüzə katkılarından dolayı təşəkkürlərimizi sunduk. Ben sadəcə yarının büyükləri, bugünün çocukları adına sana bunu veriyorum. Kabul edersen lütfen. Teşekkür ederim. Görünür ki bizim bu daxili dünyamız, daxili hadiselere bakışımız çok oxşar benzer hadiseler vardır. Ona göre Barış'ın özünün de dediği kimi, sonralar dəfələrlə etiraf etdiyi kimi, biz sənə eski zamanların dostuyuz. Yani hələ bu sovetlər dönemindən. Sonra da Barış'la bizim bu tanışlıq dostluğa çevrildi. Barış Manço'nun bir gözəlliyi de var idi. Getdiyi ölkədə oran tək daş abidələri yox, həm də canlı abidələrini də çəkərdi. Yani məşhur adamları, böyük alimləri, sənət adamlarıdır. Yani böyle çok büyük olmasın diye ben de yani çok Emad Hanım'a geldi gördü çok beğendi yani halsalarını yani baktı ve böyle bir teklif etti yani bir veriliş şeydi yani Türkiye Televizyonu'na böyle bir programı bir ayrı bir veriliş etti yani halsalarına teslim olmuş. 1996 yılın avgustunda Türkiye Televizyası ile canlı çıkışı zamanı Barış Manço demişti Bakı'ya köçürəm. Orada bir televiziya kanalı quracağı. Qayəsi ortaq türk dilinə xidmət etmək olan kanal öncə Azərbaycana, daha sonra Orta Asiyaya yayımlanacaq. Fikri vardı ki, Bakıya gəlsin, belə bir fikir vardı ki, bir ümumiyyətlə bir uşaq televiziya kanalı burada bərabər istəyirdik açaq. Barış bütün o bu sahədə topladığı təcrübəni, hətta başqa bir imkanlarını da istəyirdi bu işə sərf etsin. Çünki bu Azərbaycana doğrudan vurğun idi. Ve Azerbaycan'ın hakikaten demeli seven bir insan idi. O istiyordu ki burada bir Azerbaycan'da bir uşak bir televizyası beraber yayalım. Dünyaya kışta gelmişti. Bu dünyadan köçmeye de kışta oldu. Kıştan ona tekçe qarın beyaz temizliğinin aydınlığı keçdi. Ama hak dünyasına sefer ettiğinin sebebine aydınlık ışığı yaxşı düşmedi. Dostları söhbətləri zamanı deyirlər ki, 1999-cu ilin yanvarın 31-də Həkim xəstəxananın qapısına yığılmış nigaran insanlara Barış Manço'nun sağlamlıq durumu qətiyyən nigarançlığa əsas vermir sözlərini vəd etmişdi. Yalnız deyilən sözlər bütün bunlara əsas vermədi. Dün yenə yapayalnız dolaşdım yollarda yağmurlarda ıslanan
bomboş sokaklarda. Gözlerinde yaş, kalbinde sızı, unutmadım seni. Unutamadım, unutamadım, ne olur anla beni. Azerbaycan sənətinin vurğunuydu, poeziyasının vurğunuydu, rəsim əsərlərinin vurğunuydu. Səhbər Bəhruzadənini çox sevərdi, onun əsərlərini, Mikail Abdullayevin əsərlərini. Yəni, çox, özünün çox gözəl kolleksiyası vardı, rəsim əsərləri vardı. Biz dolardı çay sürəsinə, çox sevərdi çay sürəsini. Yəni, Azərbaycanlıların çay sürəsi. Tərtibatından tutmuş orada masanın üstündə olan yani, bizim şirniyyat növləri, hər şeyinə maraqlanır. Bir günün sevdasını ben bilirim, ben bilirim. Bir günün sevdasını ben bilirim, ben bilirim. Yardan ayrı kalmasını ben bilirim, ben bilirim. Yardan ayrı kalmasını ben bilirim, ben bilirim. Onun yalnız hoş ilıqlıq, istilik saçırdı. Bakıya köçmək qərarından da o bizi məhz avqusta hal etdi. Payızın ərəfəsindən istər-istəməz gözümüzə duran gəmginliyin soyuqluğundan üşüməyək deyə. Sən gülüncə güllər açar, gül pəmbə, bülbüllər seni söylər, biz dinlərdik gül pəmbə. Amma bu insanı mən dəyişməsini görmədim. Yəni bu səhnədə necə idisə, həyat səhnəsində, pərdənin arxasında dedi, evində dedi. Çox qəribə xüsusiyyətlərindən biri də oydu ki, o özü sadə olduğu kimi, sadə adamlarda da bir böyüklük görürdü və o böyüklüyü böyütmək istəyirdi, qabartmaq istəyirdi, göstərmək istəyirdi. O, yəni, dəbdəbəli ziyafətlərdən daha çox, elə belə bir hamının, xalqın getdiyi yerlərə qoşdu. Barış sülh, xeyirxahlıq və yaşamağı bildirir. Manço səyahət edən musiqiçi deməkdir. Barış Manço qanındakı, adındakı, soyadındakı məsuliyyət yükünü bir anda olsa belə yerə qoymadı. Daha doğrusu varlığı ilə həm ahənglikdən doğan bütün əməllərində Barış Manço anlayışını xatırlamaq, missiyasını yerinə yetirir. Keşke hislerimi sana açıkça anlatabilseydim. Sana deli gibi aşık olduğumu söyleyebilseydim. Göz göze geldiğimiz o anda sanki dilim tutuldu bir anda, konuşamadım karşında. Onun heyranları çok idi burada. Onun hayat isteyenleri çok idi. Ve benim bir cavanlıktan dostum var, diş hekimiydi. Mahir doktor, mahir hekim. O da Barış'ın çok sevdasıyla yaşayanlardan biriydi. Hem şey diğerdi ki Barış Bakı'ya gelen bir imkan olsa ben onunla tanıştım. Bir telefon zengi geldi, mobil telefona. Telefonun sonra Etibar müəllimin səsiydi, salamlaşdı, görüşdü. Ve bana qayıtdı ki, sizden bir nəfər danışmak istəyir, özellikle Türkçe dedi, konuşmak istəyir. Dedim, işlerim. Birdenbire telefonda bir ses, özellikle Barış'ın bir əzəmətli bir sesi vardı. Mahir Bey, dişim ağrıyor, böyle bir ses söylədi. Mən çaşdım qaldım, görsün kimdən danışıram, kimdən konuşuram. Dedim, kimdən konuşurum? Barış'ı tanımadın mı? Böyle bir söylədi. Sinan'ın ki, sevgicidən az qaldı göyə uçan. Sonra el oldu ki, İtman müəllim bizi, o dostu Eldar müəllimlə Xalça Muzeyi var onların. O Xalça Muzeyində bizi dəvət elədi, Barış'la görüşünüz oldu. Simasındakı, şəxsiyyətindəki Türk oğlu Türk'ün malik ola biləcəyi hörmət, məhəbbətdən doğan bütün cəhətləri ilə Türk ellərini, bütün dünyanı gəzdi. Türk musiqisinin əvvəl şamanı, sonra isə dərviş oldu. Dağlar, dağlar. Yol ver geçmem, sevdiğimi son bir olsun, yakından gören. Dağlar dağlar.
Mən bir o vaxt Barış'a bir sualım oldu. Barış Bey'e sualım oldu rəhmətliyə. Ki, bəs Barış Bey, onun üz quruluşunda müəyyən dəyişikliklər, saçın forması, üz üstdən bığlarının uzun olması. Mən ona bir türkçə sordum. Dedim, Barış Bey, bu bığlarınız nədən belə uzun? O mənə qayıtdı ki, bəs ulus türkləri, yəni qədim türkləri, yəni bunun qanında o əsr türklülüyü vardı. O, onların saç forması, üzün quruluşuna bığ forması onu özündə saxlayırdı. Yəni bunun keçmişə hörməti, gələcəyə hörməti qanında idi. Və onun musiqisində, hər musiqini dinləyəndə, nə bilim, bəlkə də bir dastan mı deyim, poema deyim, hər şey vardı. Türkçülükdən, qədimdən, keçmişindən. Bu dünyanın çox ölkəsində olmuşdu. Çox yerlərdən, yəni bütün qitələrdən, Arktikadan, Antarktikadan deyə bilmərəm, amma oralarda da olmuşdu, Arktikada olmuşdu. Amma hazırladığı bilişlərin sayı çoxudur. Ömrü də uzundur, onun özünün ömründən də uzundur. Yaratdığı əsərləri də, o çəkdiyi verilişləri də. Amma onu bir Azərbaycanda heyran qoyan bir neçə iş vardırsa, onun biri də abidələridir. Hətta Azərbaycanlıların sevimli Novruz bayramında iştirak edən Barış Manço həmin vaxtlar Heydər Əliyevlə də tanış olur və onun haqqında Türkiyə televiziyası üçün veriliş də hazırlayır. Və bir bazar günü biz ümummilli liderimizin o vaxt qonağı olduq. Yəni, bilirsiniz ki, amma əslində proqram ilə çəkildi ki, elə bilin ki, o, həm, o biz onun qonağı idi, o da bu verilişin qonağı idi və bir ali ortamında gözəl bir veriliş çəkildi. Elə may ayında da o yayınlandı. Türk televiziyasından sonra bir neçə dəfə yenə də yayınlandı. İndi ikisi də dünyasını dəyişib, o proqram indi də bəzən Türkiyə televiziyası ilə yayınlanır. Hər bir ölkəyə gedəndə və öyrənərdi onların bayramı nə vaxtı, xüsusi günləri nə vaxtı və o vaxt gedər ki, o millət ruhən açılan vaxtı ona düşsün. Ona görə Azərbaycana da məhz Noruz bayramında sevirdi gəlmək. Barış Manço'nun bəstələdiyi, ifa etdiyi musiqi sadəcə pop musiqi kimi təqdim olunan, eləcə də onunla bağlı ola bilməzdi. Ən azı ona görə ki, İnsanlığı, onun həyata baxışının yaratdığı imkanlarına aid bütün söhbətlərinin, müşayiətinin şaxələndiricisi ola bilər. Çünki bu musiqi ifa ən əvvəl insandan danışır və ona ünvanlanırdı. Onun Yaponiya konserti vardı. Yaponiya kimi yerdə, yəni bu milyonlarla tamaşaçının zövqünü oxşayan bir konsert olmuşdu və onun diskləri burada satılmışdı çox böyük tirajla. Hətta Yapon televiziyası onun bir görkəmində bir samuraylıq obrazına yaxınlıq gördüyü üçün istəyirdi ki, Yapon televiziyasında uşaq verilişi olsun və onun aparıcısı Barış Manço olsun. Onu da hazırlaşırdı. 40 il boyunca bizlərə nələri eşitdirir? Bütün türk dilli xalqlara iliklərə qədər yaxın olan zərafətdən doğmuş şərqləri, onların həzin, hüzünlü, ürəyə yaxıcı notları ilə yanaşı, oynaq məzəli ritimləri və bu notlara yapışan sözləri. Bugün hava güzel, dedim ki hanıma, haydi kalk giyin de çıkalım biraz. Bak cıvıl cıvıl kuşlar uçuyor, dalları basmış erikli kiraz. Çoluk çocuk, cümbür cemaat, piknik yapalım, ne dersiniz ha? Ev halkı uçtu. Bir də şərqləri qulaqlarımızdan keçirib, qəlblərimizdə məskunlaşdıran duyğulu, məxməri və sevimli səs. Bir tək selamına güveniyorum, gel otur yarıma. Baxıcılarımız onun gözlərindən keçib nələri görüb? Dağlara söykənən koskocaman, özgün və yerli qiyafəsi və bu qiyafənin həm içi və həm də dışı kimi. Dağlara ən azı iki dəfə baxanlar duymamış olmazlar. Hər dəfə görmə və duyma həssaslığımız təzə, uca zirvələrdə bulunur. Dəfələrlə Azərbaycanda olduğu vaxtlarda istər paytaxtımızdan, istərsə də digər bölgələrimizə səfərlər edir və oradan verilişlər hazırlayırdı. Hər şeyin tazəsi dostun köhnəsi. Nə gözəl laxdır, nə gözəl. Yəni, mən zaten nə zaman Azərbaycandan bir can dostu gəlsək ki, bugün olduğu gibi, hər səfərdə böyle güzəl-güzəl laflar, sözlər, özdeyişlər öyrənirəm. Yəni, hər şeyin tazəsi dostun köhnəsi doğru. Bizimki... Yəni, bizim dostumuz zətən binlərcə yıla dayanan bir dostumuz. Bakıda hazırlanan verilişlərdən biri uşaqlara həsr olmuşdur. Məhz o 7-dən 77-yə qədər verilişdə
adam olacak çocuk verip adamın. O Barış'ın bir verişi ancak mektebe kadar uşaklardan söhbət edilir. Ve hakikaten çok maraqlı, çok güzel bir auditoriya toplandı. Barış'ın özü de bundan çok memnun kaldı. Çünkü uşaqları hiç kəs, kiminse uşaqları diye gelmemişti. Elə seçilmişti, özü seçmişti. Hamısını böyle maşallah dilden pərgər, görkemleri güzel. Ve Barış da onlarla o kadar səmimi danışırdı ki, o elə bilin ki o yaşta öz yaşıtlarıyla danışırdı. Uşaqlar da çok böyle açılışmıştı, güzel bir söhbət alındı bu verilişte. Başa çatdıra bilmədiyi yarımçıq qalan işlərinin sırasında Barış Manço Universitetinin yaratmasını düşünürdü. Ancaq kim də bilməsə, bilənlər yaxşı bilir. Barış Manço musiqisinin, ifasının elə birinci etirafından bu universitet fəaliyyətdədir. Kara haber tez duyulur, unutsun beni demişsin. Bende kalan resimleri, mektupları istemişsin. Üzülme sevdiceğim, bir daha çıkmam karşına. Sana son kez yazıyorum, hatıralar yeter bana. Qadınlardan ibarət yaranan bu ansamblı o dövrlərdə çoxları təəccüblə qarşıladı. Çünkü bu neyinki Sovet İttifaqı için, hatta onun tərkibinde olan bir ülke için de yenilik idi. Adeten insanların gözünün öyrəşdiyi kişilerden ibaret olan ansamblar sırasına hanımların katılması bir mənalı karşılanmadı. Yine güzel vətənime geldi yaz, benim könlüm bu alemden ayrılmaz. Yine güzel vətənime geldi yaz, benim könlüm bu alemden ayrılmaz. Təxminən 1964-cü illərdə Asif Zeynallıda tar müəlliməsi kimi çalışan gənc Ceyran Haşimova ilk dəfə olaraq belə bir ansamblın yaradılması barədə düşünür və onun ərsəyə gəlməsi üzərində çalışır. Onun gördüyü və bünövrəsini qoyacaq bu musiqi kollektivi məhz qadınlardan ibarət olmalı idi. Asif Zeynallıda müəllim vəzifəsində çalışdım. O da deməli, o devirdə Əhməd Bakıxanovun ansambli vardı, Baba Salahovun ansambli vardı. Məndə bu belə his oyandı ki, nə olardı, keşke qızlardan ibarət Azərbaycan xalçalı alətləri ansamblı yaratmaq yaxşı olardı. Lalə Qızlar ansamblı, yəni birinci ansamblıdır qızlardan. Mən o vaxt Asif Zeynallı adına musiqi məktəbinin Muğam şöbəsində oxuyurdum. Mənim atam baxdı, ansamblın konserti gedirdi. Atam baxdı, atamın təşəbbüsü ilə bu ansambla gəlmişəm. Efirdən ansamblla tanış olmuşam. İlk öncə efirdə görürdüm, tez-tez Ceyran müəlliməni, qızlarını. Hələ onda çox balacaydım. Yenə bahar gəldi, yenə gül açdı. Xırsalla çeşmələr əbədi açdı. Artıq ansambla qızlar axtarılır, onların seçimləri ilə birbaşa Ceyran Haşimova özü məşğul olmağa başlayır. Ətrafına musiqi məktəblərindən yığdığı bir neçə qadın instrumental ifaçılarla o ansamblın bünövrəsini qoyur. Qızlarımı yığdım başıma, hamısı mənə sevindi, yəni bir yerdə biz qərara gəldik və biz bu 64-cü ilin axırlarında başladıq həmin Asif Zeynallının məktəbində, deməli orada məşqlər apardıq. Tüm bu xalq yaradıcılığını, muğamları, təsnifləri, hamısını demək olar ki, bu ansamblda Ceyran Məmmədən öyrənmişəm. İnandırım sizi, o vaxtı hələ balacaydı, musiqi məktəbində oxurdum. Mahnı çalınanda mən ayıra bilmirdim hansı muğam üstündədir bu mahnı. Yəni olan hamısının bütün bu sirləri Ceyran Məmməd mənə başa salıb, o öyrədi. Zərbim açdım, yəni Ceyran Məmməd deyir ki, nə ifa eləyəsən. Açdım zərbimi, bir də Elza İbrahimovanın sudan durma, boynunu vurma, belə bir mahnı var idi. Bu odlu baxış, de kimə baxmış bu mahnı. İfa elədilər, mən zərbdə ifa elədim. Hamısı baxdılar bir-birinin üzünə, yəni ki, yəqin ki, belə bəyəndilər Ceyran Məmməd. Qızlardan ibarət yaratdığı yeni ansamblı o Lalə adını qoyur. Çünki tez solan bu gülün Ceyran xanım onun yaratdığı ansambl vasitəsilə solmayacağına əmin idi. Mən dedim ki, Lalə çox az yaşayır, 4 dənə ləkəyi var, 3-4 gün gözəlliyini saxlayır. Amma mən Azərbaycana daima solmayan lalələr bəxş etmək istəyirəm və arzuma da çatdım. Bir dəfə el şənliyində çoxdan ki arzuma çatdım. Necə ki, həmişə istəyirəm ekranlarda gördüyüm Ceyran xanım. Artık en şenliğinde gördüm. Orada
çalğı gedərkən gördüm belə maraqlanır, baxır. Bir də sual verdi mən ki, sən bizim ansambla gələrsən ya yox. Sevindim. 1971-ci ildə Lalə Qızlar Ansamblı Azərbaycan Dövlət Filarmoniyasının tərkibində fəaliyyət göstərir. Buna görə də bu gün də Lalə Qızlar Ansamblı üçün Azərbaycan Dövlət Filarmoniyası doğma bir məkan sayılır. Şəmsi Bədəlbəyli buranın direktoru olanda, sonra Mayıslı Niyazı buranın direktoru olanda. Biz burada hətta Flora xanımı müşahidə etmişik. Biz ümumiyyətlə Lalə Qızlar Ansamblı nəinki öz ansamblımızın solistləridir. Biz görkəmli sənətkarlar, Şövkət Ələkbərovan, Kəzbən İsmailova, Sara Qədimovna, hətta deyimsə ki, Mirzə Babayevı biz dəfələrlə müşahidə etmişik. Lalənin ömür sürməsinə mani olanlar da az olmadı. Qısqanclıqlar, bir çoxlarının qızların uğurlarını həsəd aparmaları belə onların yaradıcı uğurlarını artırmaqdan çəkindirmədi. O vaxtı görkəmli sənətkarlar bunu istəmirdilər, adlar çəkmək istəmirəm, dünyalarını dəyişiblər, görkəmli deməli ansamblərin rəhbərləri istəmirdilər. Çünki Lalə Qızlar Ansamblı yaranandan sonra onlar ön plana keçdi. Məclislər olur, biz Lalə Qızlar olaraq çıxış eləmişik, oğlan ansamblda olubdur. Valla belənsi olmasın, bizim ansambl qızları Rəna xanım, Mehriban xanım məsəl üçün ki, düz Elşənidə Mehriban xanım simsatr ifa eləyib. Elə olur ansambl dəvət olunanda kamança da gedir. Yəni ki, çoğlanlar belə baxırlar ki, necə olub bu Lalə Qızlar Ansamblı yəni belə çalırlar. Yəni ki, özümüzü hər tərəfdən göstərmiş Elşənidə də, konsertlərdə də. Ceyran Haşımova bu illər ərzində Azərbaycana yeni ifaçılar və müğənnilər bəxş etdi. Bugün də xalq və əməkdar artist adını alan bir çox tanınmış müğənnilərimiz məhz Lalə Qızlar Ansamblından səhnəyə ilk addımlarını atıblar. O vaxt hamısı 14 nəfər, 16 nəfər qız gedirdik qastrola. Onun 12-si olardı çalan, 10 nəfər olardı çalan. Biz elə ki, mehmanxanaya düşdük, bütün məşq eləyərdik. İlk zamanlarda qızları ətrafına yığan Ceyran Haşımova ifaçıları tapmaqda çətinlik çəkir. Hətta nağara ifaçısını ansambla seçmək onun üçün ən çətin proseslərdən biri olmuşdu. Buna görə də ilk əvvəllərdə o ansamblda kişi nağaraçıdan istifadə etməli olur. Biz nağara çalan oğlan tapdıq və nağara çalan biz üçün ritm olmasa məşq eləmək olmaz. Nağara çalan oğlan olduğu üçün bizi televiziya konsertlərinə buraxmırdılar ki, televiziya konsertinə yanı olmaz. Elə oldu ki, biz bir nağarçaların qız tapdıq təsadüfən, bu da nağarçaların qız da deməli bu pionerlər evində qızlar ansamblında çalırmış. O bizim haqqımızda eşidib radiodan, böyük məmnuniyyətlə gəldi bizim ansamblı. Və oldu heyət tam Azərbaycan qızlarından ibarət xalq çalğı alətləri ansamblı. Ansamblın ilk çıxışı 1966-cı ildə canlı olaraq Azərbaycan radiosunda baş verir. Bundan sonra isə onları televiziyada keçirilən bir sıra musiqili verilişlərə dəvət edirlər. Canlı olaraq Azərbaycan radiosunda çıxış etdik. Ondan sonra ümumiyyətlə axın başlandı. Və mənim ilk müğənnim oldu Zümrüd Həmidova, Suğra İbrahimova. Onlarla başladıq konsertlər verməyə, zapis və ansamblin də heyəti böyüməyə başladı. O vaxtı mahnıların hamısının sözlərini bir-bir yazardıq. İstər muğamı, çax Süleymanla oxurduq. Süleymanın sözlərini bircə-bircə yazardıq kağıza, məsələn, verərdik zapis olunan yerləri, səs yazma stüdyolarını. Lalədə Mahruh Muradova, Nəzakət Məmmədova, Nisə Qasımova, Rühəngiz Allahverdiyeva, Firuzə İbadova kimi bir sıra müğənnilər ansamblda fəaliyyət göstəriblər. ilə qədər Azərbaycan Komsomol o vaxtı vardı. Komsomolun yolu ilə bütün Azərbaycan rayonlarını Naxçıvandan tutmuş hamısını gəzdik. Bax o dövrdə deməli biz Naxçıvana getdik. Təzəbizə gətirdik ki, Nəzakət Məmmədov, sonra Raziyə Şirinova, operan solisti, sonra
Təvənə Vəlizadə, üç muğam oxunurdu bizdə. Qatar, Şahnaz, Müzesin Seyyahı və bir neçə cavan qızlar da, onlardan yana qızlar müğənni, yəni müğənni mahnılar oxuyurdu. Çox gözəl konsertlərimiz keçirdi, olduqca. Konsertlərə gedirdik, çobanların yanına qalxırdıq yaylaqlara. Palçıqlı belə, yəni çox əziyyətli günlərimiz olub. Gün başımıza döyə-döyə pambıq tarlalarında. Yəni, Lalənin demək olar, zəhməti çoxdur. Nəli Qurban Ansamblı mənim birinci növbədə qəlbimdə, yəni ki, mənə nə verdi? Birinci növbədə, yəni, üzgərənliyi olmasın, gözəl bir sənətkar, gözəl bir xanım Ceyran Haşımovanı tanıdım dərindən, yaxından. 70-80-ci illərdə Lalə Qızlar Ansamblının üzvlərinə geyim tərzlərinin dəyişilməsi ilə bağlı təkliflər də bildirilir. Ansamblın qızlarından daha müasir formalı kostyumların geyinməsi tələb edilirdi. Hətta televiziyada, dedim ki, bir ara televiziyada bir, məsəl üçün, çox azad buraxırdılar ki, imicini dəyişsəniz yaxşı olar. Bir az ansambl, neyini səni bu tarı, kamançanı, yəni iki dənə sintezator qoy, bir dənə, nə bilim, zərb aləti qoyub bəsindir də, nəyini deyə, bir dənə götür, gitara çal. Mən dedim, axı, mən Azərbaycan ilk dəfə Azərbaycanda, Azərbaycan xalq çalğı alətlərindən ibarət. Qızlar ansamını mən yaratmışam. Və mən bunu sübut eləmişəm ki, qızların da gücü çatır. Tarı çalmağı, kamançanı, kanonu, udu. Mən niyə bunu dəyişməliyəm? Bir zamanlar isə Lalənin həyatında durğunluq dövrü yaşanır. Nə ansamblın qızları, nə də onların ifaları uzun müddət ekranda görsənmir. Əvvəl Azərbaycan Dövlət Radio Televiziyası, sonra Azərbaycan Dövlət, sonra Azərbaycan Dövlət Konsert Birliyi yarandı və 90-cı illər, 91-ci illərdə ki, müharibə başlandı, bütün hamısı dağıldı. Biz, deyim sizə ki, ən dəhşətli günlərdə cəhvə bölgələrində, ən dəhşətli günlərdə biz Lalə Qızlar Ansamblı cəhvə bölgələrində, analardan gizlin, əgər biz deyirdik ki, mən Ağdama gedirik, deyirdik ki, İsmailiyə gedirik, bax belə. Təsəvvüzə gətirin ki, ən belə dəhşətli günlərdə, güllələr göydən yağış kimi yağanda biz akoplarda konsert vermişik. Qızların xarici səfərlərinə maniə yaradanlar da az olmur. Lalə qızlar üçün nəzərdə tutulan bir sıra xarici səfərlər müəyyən səbəblərdən təxirə salınır. Həddindən artıq incili bilər. Məsələn, tutalım ki, harası biz getməliyik, Çexoslovakiya getməliyik, tutalım ki, iki dəfə Çexoslovakiya getməliyik. Elə oldu ki, üçüncü dəfə gedə bildik və yaxud Almaniyaya getməli idi, gedə bilmədik. Yəni ki, Rumuniyaya getməli idi, iki dəfə gedə bilmədik, ikinci dəfə gedə bildik. Bu səbəb pahıllıq. Biz də sənət aləmində, yəni o devrin indi o insanlar yoxud onların da kollektivləri vardı. Hətta məni bir solo tarçalan kimi neçə yerdə yazırdılar, solistlər məsəl üçün gelirdilər ki, niyə o cavandır, niyə üçün biz qala-qala onu, bax, belə bu münvalla Sovet devriydi, o vaxtı çox çətinliklə iş başa gəlirdi. Amma yaranışından düz 40 ildən çox vaxt keçən Lalənin ləçəkləri bugün də bir-birlərinə sadiqlər. Onlar yenə də birlikdə konsertlərdə çıxış edirlər, birlikdə fəaliyyət göstərməyə çalışırlar. Bizim səmimiliyim, Ceyran mənimə əsas, mən öz payıma deyirəm, mən Ceyran mənimə xətrinə nə qədər o yaşayır, mən də ansam burada olacaq. Yaxşı konsertlərimiz olub, hə, doğrudan da onların həsrətini çəkirik. Yaşa, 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 hal-hazırda da ki, evdə məşq edirəm. Yəni ki, artıq Lalə Qızlar Ansamblının bir məkanı yoxdur ki, haradasa işləsin, çətin məsələdir. Qızlardır da hamısı mənə vəfalı olan qızlar, yəni mənlə bahəm, çeyin-bəçeyin işləyirlər.